Müharibə haqda söz düşərkən fikirlər adətən haçalanır. Kimisi labüd olduğunu müdafiə edir, kimisi dini, irqi olmadığını söylüyor, kimisi isə humanizm prinsiplərinə söykənir. Lakin bu ayrıcalıq müzakirəsi bir ortaq məxrəcdə kəsişir. Döyüş, fədakarlıq, əzimkarlıq və cəsarət tələb edir. Tarixi keçmişimizə nəzər salsaq, bu üç məfhumun cinsiyyət fərqi olmadığını görərik. Yaxın keçmişdə baş verən 44 günlük müharibədə yaşanılanlar da söylənilərin təsdiqini verir. Müxtəsər, bir sözlə desək, vətən sevgisi, döyüş ruhu Azərbaycan kişisi ilə yanaşı qadın üçün də xali deyil. Kadrda gördüyünüz zərif və mübariz bu şəxs nümunədir. Paşayeva Sevinç, bir sahili kliniki tibbi mərkəzdə əməliyyat tibb bacısıdır. 32 ildir ki, öz peşəsinin bütün çətinliklərinə sinə gərir. Fəaliyyətinin ən şərəfli və ən çətin dövrü isə vətən müharibəsi günlərində olub. O, döyüşlərə könüllü kimi qatılıb və ön cəbhədə döyüşənlərlə çiyin-çiyinə verərək, arxa cəbhədə düşmənə qarşı mübarizə aparıb. Daha dəqiqini öz dilindən eşidək. Sentyabrın 27-si 2-ci Qarabağ müharibəsi başlayanda biz müdiriyyətə müraciət etdik ki, məsələn, sizdən tibb bacısı tələb etsələr ki, müharibə zonasına yola salmağa, yəni bizi yazın siyahıya. Ayın 7-si şöbə müdürümüz Ələddin doktor gəldik, bəs Füzuli rayonuna əməliyyat tibb bacısı tələb olunur. Mən və mənim cəbhə yoldaşlarım 3 xanım olaraq biz adımızı yazdılar və müharibəyə, könüllü olaraq müharibəyə yollandıq. Füzuli rayonuna, mərkəzi xəstəxanasına. Məlum, müharibə dövründə biz 40 gün orada işlədik. 6000-dən çox xəstə yaralı qəbul etdik orada. Ağır xəstələr də oldu, yüngül yaralılar da oldu. Biz özümüz əməliyyatda işləyirdik və reanimasiyada çalışırdıq. Elə olurdu ki, yaralılar tibbi müdaxilə istəmirdilər. Elə yaralı ola-ola deyirdilər ki, tez mənə bir yardım göstərin, mən geri qayıtmaq istəyirəm, dostlarım orada qalıblar. Bəzən yaşanan çətinliyə duyğular da qarışırdı. Allaha yalvardı ki, təki ağır da olsa əməliyyətə qaldırsınlar ki, biz onlara yardım göstərə bilək, təki şəhid qəbul etməyək. Yəni, bu çox ağır günlər idi. 24 saat gecə, gündüz biz yatmaq, dincəlmək heç düşünə də bilmirdi. Yəni, ixtiyarımız yox idi. Bir vətəndaş kimi düşünmürdük ki, yatmaq lazımdır, dincəlmək lazımdır. Ancaq sırf xəstələrlə məşğul olurduq, yaralılarla məşğul olurduq. Oradakı məsuliyyət həm başqa idi. Həm ağır, xəstə yaralılara bir ana kimi qulluq eləyirdi, həm də ki, bir tibb işçisi kimi, tibb bacısı kimi qulluq eləyirdi. Bunlar tam fərqli bir şeylərdir. Müharibə dövrü həm psixoloji, həm fiziki cəhətdən çox ağır günlər idi. Bəlkə də ölən bir günümüzə qədər o heç vaxt bizim beynimizdən silinməyəcək, yaddaşımızdan silinməyəcək. Həm ağır, həm də çox şərəfli günlər idi. Bəlkə də mənim həyatımın, bu iş stajımın ən şərəfli, ən ağır da olsa ən şərəfli günlərini yaşamışdıq o 40 gündə. Sevinç xanım deyir ki, tibb işçisi olsan da müharibədə soyuqqanlığı qorumaq mümkün deyil. Vətənpərvərlik bütün hisslərin önünə keçir. Bəli, mənim tibb İş yoldaşım Allah verdi bir xəyalə də mənlə bir yerdə idi orada. Əməliyyat otağında çalışırdıq. Acildə çalışırdıq. Əməliyyat otağı yuxarıda idi, acil aşağıda. Tək biz deyildik. Daha doğrusu Füzulinin öz tibb bacıları da var idi. Başqa rayon Bakının başqa xəstəxanalarından da gələn tibb bacıları var idi. Orada soyuqqanlı olmaq mümkün deyildi. Yəni biz hamısı onları işləyirdi, çalışırdıq yaralarını, onlara məlhəm olmaq istəyirdi, amma göz yaşlarımızı saxlaya bilmirdik. Çox ağır günlər idi. Vətənpərvərlik hissi bir başqa bir hissdir. Həmin o günlərdə gənclərimizə, cavanlarımıza həsəd aparırdıq, deyim sizə. Yəni ki, ağır günlər də olsa o uşaqlar canla başla gedirdilər. Onları ağır hiss etmirdilər, əziyyət hiss etmirdilər. Füzuli ön cəbhəydi. Hər dəqiqə nə isə ola bilərdi. Hər dəqiqə həyatımız təhlükədə idi, amma biz onu düşünmürdük. Müsahibimizin sözlərinə görə qələbə xəbərini əməliyyat otağında alıb. Bugün 8 mart Beynəlxalq Qadınlar Gününü zəfər hissi ilə qeyd etməsi ona tam fərqli anlar yaşadır. Qələbə xəbərini əməliyyat otağında aldıq. Ən ağır əməliyyatlarımızdan biri idi. Həmin zaman biz qələbə xəbərini aldıq. Bilmirdik sevinəyi, bilmirdik yaralını, əməliyyatı başa çatdıraq. Yəni, çox ağır. O gün, həmin günlə heç vaxt yaddaşımızdan silinməyəcək. Mən də bütün qadınları öz növbəmdə 8 mart Qadınlar Günü münasibətlə təbrik edirəm. Bəli, bizim üçün bir başqa bayramdır. Bizim üçün qələbə dolu, zəfər dolu bir bayramdır. Bayramınız mübarək. Fədakar, əzimkar və cəsarətli qadın. Sevinç yalnız adınıza yox, hissə çevrilib həyatınıza da yansısın.